Birdən-birə mənə düzdür, o müəyyən maddədə tətbiq olunda 5 il iş verirlər, azadlıqdan məhrum elədilər. Amma orada ciddi rejim verdilər. Mən heç bilmirdim o vaxt ciddi rejimin, ümumi rejimdən mahiyyəti, fərqi nə idi. Yani fərqi nə idi? Mən bunun mahiyyətini bilmirdim. Amma orada gəldim, gördüm ki, doğrudan böyük fərqi varmış. Təsəvvür edin, mənim həm ağır bir zonadır. Yəni Azərbaycanda ən ağır bir zon sayılır, 17 sayılır zon. 4 ayrıca korpusundan ibarətdir ki, 4-cü korpusda mən oldum. Orada ən azı 3-4 dəfə həbs olunan insanlar vardı. İnsanlar 40 il, 30 il həbsxanada yatan insanlar. Onlar bayırda yaşaya bilməyən insanlar əksəriyyət. Onlar doğrudan da inanın qarşımda, öz qarşımda yeni bir missiya hesab edə bilirim. Həm məhbuslarla işləmək, həm də o nəzarətçilərin, yəni hakimiyyətin təmsilçiləridir. Yəni bu iki bir-birinə zidd olan iki qüvvə arasında həm onlara təsir eləmək ki, hər hansı işgəncələrdən uzaq olmaq lazımdır. Dostlarla maksimum şəkildə dillə, sözlə danışmaq və onları islah etmək və hətta bir dəfə onlarla bir kiçik bir yığıncaqda mən özüm orada belə bir şərait yaratdım ki, dedim siz birinci özünüzü islah edin və sonra digərlərini, məhbusların islahından biz danışa bilərik. Məhbuslarla o cür qaydada. Bildiyiniz kimi mən bir gün azadlıqda oldum bu 4 gün ərzində və qızımın toyuna gələndə də hər iki tərəf təsəvvürünü elə bir şərait, elə bir atmosferi yalandı ki, hər iki tərəf bir sevinclə, sevincdən doğan gözyaşlarıyla məni evə yola saldılar və o cümlədən dünən axşam. Yəni, mən çox şadam, çox müəyyən ki, doğrudan da həm məhbuslar bütövlükdə birdən yüzlərlə insanlara məni, hətta onların böyük bir qismini gözyaşlarıyla yola salmaları, bir sevinclə yola salmaları, o cümlədən hakimiyyət təmsilçilərinin eyni hissləri yaşaması, bu doğrudan da bu təzadlar çox maraqlı, bir çox bir fərqli bir Hər iki tərəf, həm məhbuslar, mənim qardaşlarım, yəni onların heç birinə fərqlənmədim. Hətta məni bura gətirən bir zabit, yüksək rütbəli zabit, o bir söz işlətdi ki, biz çox siyasi məhbuslar, çox digər məhbuslarımız ünsiyyətdə olmuşuq. Sənin fərqin budur ki, sən heç bir kəsdən özünü fərqləndirmədin. Heç bir məhbusdan özünü fərqləndirmədin. Sənə təklif olunan heç bir şanslardan, yəni, istifadə etmədin. Sağ olun, çox sağ olun. Minnətdarım, sağ Və olun. son günə qədər biz hamımız da bilirik ki, təbii həfərizəsi yazdım, nə bir kimdənsə bir xahiş və dəfələrlə olunan təkliflərdən də imtina etdi. Və elhamdülillah gecə hani yola salındı və bir daha bu bilirsiniz o qədər böyük, o qədər maraqlı təəssüratlar var ki, doğrudan da təəssüratlar var ki, bu böyük bir məktəb var, təəssüratlar buna çox vaxt tapılır. İstənilən halda mən bir daha zəhməti olan, mənim yanına tam sağlam münasibətdə olan, əslində hamı sağlam bir münasibətdə idi, hamıya öz təşəkkürümü bildirirəm. Allah Tala həm hər iki tərəfini ümumiyyətlə biri-birini dərkən dəvət edən, insanlar biri-birini dərk etməlidir və biri-birinə hörmət və ehtiramla yanaşmalı, bacarmalıdırlar. Yəni, zorla, əllə, güclə, təzyiqlə nəyəsə nail olmaq olmaz. Nəyəsə nail olmaq olmaz. Biz yalnız və yalnız diyaloglarla bir-birimizi dinləmək bacarıq ilə, dinləmək, qəbul etmək bacarıq ilə inkişaf tərəqqi edə bilərik. Salamat olun. Bir sualınız var size. Buyurun. Məhbus siyahıları ilə bağlı. Yəni ki, bu məhbus siyahısı nə dərəcədə siyasi məhbusları əhatə edə bildiyi, hazır ki siyahı və kimləri görmək istəyirdiniz bu siyahıda? Mən bayaq qeyd elədiyim kimi, mən ölkədə bir nəfər də olsa siyasi məhbusun olmamağını arzulayıram. Yəni, siyahidə əlbəttə ki, digər qardaşlarımız, bacılarımızın siyahıya düşməməsi, mən dostum, əziz dostum, şəxsiyyətinə böyük hörmət elədiyim, İntiqam Əliyevi orada görməməyi, mən bizim Mübariz xanımımız Xədicə İsmaili orada görməməyi,
Mən həbs olunanda mənim ilk müdafiəmə qalxan qardaşımız İlqar Məmmədov orada görməməyi və digər Azadlıq qəzetindən Seymur Həzini və sonra həm bizim zonda olan Nicat Quliyev var. O səhv etmirəmsə ilk iqtisad inkişaf naziri olub, yəni Azərbaycanın ən gənc nazirlərindən olub, onu və digərlərini siyahıda görməmək əlbəttə çox təəssüf hissini keçirir.